Bugünkü mövzumuz definite article, müəyyənlik artikılıdır. Keçən dəfəki dərsdə qeyri-müəyyənlik artikılını keçdik. İşlənmə məqamları hansı formalarda, hansı yerlərdə işlənir, onları öyrəndik. İndi isə müəyyənlik artikılı D artikılının işlənmə yerlərinə, məqamlarına baxaq. İlk öncə onu demək istəyirəm ki, D artikılı istənilən ismin qarşısında işlənə bilər. Yəni, həm tək, həm cəm, sayılan və sayılmayan isimlərin qarşısında işlənə bilər. Məsələn, the pen, the pens, the juice, the book. Burada fikir verirsəniz, pen təkdədir, onun qarşısında işlənə bilər. Pens cəmdə, juice sayılmayan, book sayılan tək isim. Yəni, hər cür isimin qarşısında işlədə bilərik. The artikılı əsasən həm, həmən, bu kimi tərcümə olunur. Yəni, Azərbaycan dilinə həmən bu kimi tərcümə olunur. İşlənmə məqamlarına baxaq. İlk öncə D artikılının hansı isimlərin qarşısında işlənir və hər zaman işlənə bilər o məqamlara baxırıq. Birinci, sıra saylarının qarşısında həmişə D artikılı qoyulur. Yəni, sıra sayları nə deməkdir? Birinci, ikinci və s. bunların qarşısında D artikılı qoyulur. Məsələn, the first, the second, the fifth. The first birinci, the second ikinci, the fifth beşinci. Yəni, sıra sayların qarşısına biz həmişə D artikılını işlədəcəyik. Ancaq miqdar saylarının qarşısında heç bir artikl işlənməz. Yəni, the four, the five olmaz. Bu səhvdir. Görürsünüz, üstündən də xətt çəkmişəm burada. Və həmçinin isimdən sonra miqdar sayı gəlsə belə D artikılını işlədə bilmərik. Yəni, room 5, otaq 5 deyirik. Yəni, the room 5 deyə bilmərik. Səhifə 11 deyirik. Page 11. Amma the page 11 demək olmaz. Yəni, isim room-dur, page-dir, özündən sonra miqdar sayı gəlib və onun qarşısında heç bir artikl işlənməz. İkinci qayda sifətin üstünlük dərəcəsində the artikl işlənir. Sifətin üstünlük dərəcəsi most və yaxud da ki, est şəkilçilərin vasitəsilə düzəlir. Yəni, sifətdə biz most və yaxud da est görsək, sifətin qarşısında the artikli olmalıdır. Məsələn, the most interesting, the biggest. Burada most qırmızılamışam, est-i də qırmızılamışam. Yəni, bunlar sifətin üstünlük dərəcəsidir. Sifətin üstünlük dərəcəsinin olduğuna görə the artikli işlənir. Üçüncü, same sözü. Same eyni deməkdir və same sözü də həmişə the artikli ilə işlənir. Yəni, the same. Dördüncü, okean, dəniz, çay, göl, kanal adları D artikli ilə işlənir. Ancaq göl adlarının qarşısında göl, lake sözü varsa, onda heç bir artikl olmur. Gəlin nümunələrə baxaq. Məsələn, sakit okean, the Pacific Ocean, D artikli ilə işlənir. The Caspian Sea dəniz adıdır, Xəzər dənizi D artikli ilə işlənir. The Volga, the Kür, bu da çay adları olduğuna görə D artikli ilə işlənir. The Baikal, Baikal göl adıdır və D artikli ilə işlənəcək. Lakin Baikal sözünün qarşısında lake, göl sözü olarsa heç bir artikl olmaz. Yəni, üstündən D artiklinin üstündən xətt çəkmişəm. Yəni, əgər göl sözü olarsa, lake söz olarsa, heç bir artikl olmur. Beşinci qayda, səhra adlarında D artikli işlənir. Yəni, the Sahara, məsələn, Sahara səhrası burada yenə D artikli işlənəcək. Altı, vahidlik, yəni dünyada tək olan isimlər D artikli ilə işlənir. Yəni, vahidlik tək nə deməkdir? Məsələn, deyirsən, the moon, ay. Yəni, ay dünyada bir dənə və ona görə D artikli ilə işlənir. The sun, earth, the sky, the ground, the sea, the internet,
the environment. Bu sözler, yani vahidlik bildirir bunlar. Ona görə həmişə və həmişə the artikli ilə işlənəcək. 7-ci qayda, əgər familiya adları cəmlənərsə, yəni bütöv bir ailəni bildirərsə, the artikli ilə işlənir. Məsələn, familiya adı cəmlənib, cəmlənəndə biz bilirik ki, isim S şəkilsi qəbul edir. Burada da fikir versəniz, Aliyevlər, yəni Aliyev yazmışıq, Aliyevlər cəmlənibdir. S var axırında, S olduğuna görə də həmişə Z artikli ilə işləyəcək. Yəni, The Gibson'da eyni ilə, The Smiths eyni ilə, yəni D artikli ilə işlənir. 8-ci isimləşmiş sifətlər D artikli ilə işlənir. Yəni isim, yəni sifət isimləşibdir. Sifət isimləşəndə biz bir Azərbaycanlının larlar şəkilsi qəbul edir. Amma ingilis dilində sifət isimləşərsə sadəcə D artikli əlavə olunur. Məsələn, pue kasıbdır, kasıblar demək istəyirsə D pue işlədirik. Bir də onu yadınızı saxlayın ki, isimləşmiş sifətlər D artikli qəbul edərsə həmişə cəmdə olur, xəbəri də cəmdə olacaq. Yəni, de pue ar olacaq, xəbəri cəmdə olacaq. Və yaxud de rich, varlılar. Burada da eyni ilə sifət isimləşibdir və həmişə cəmdə olur. Keçdi 9-cu qaydaya. 9-cu qaydada muzey, qaleriya, gəmi, kino teatr, mehmanxana, restoran, qəzet, jurnal, tarixi tikililər, D artikli ilə işlənir. Məsələn, tutaq cəmadı, The Titanic, D artikli ilə. Qəzet adı, The Times qəzeti var, belə bir qəzet var, o da D artikli ilə. The British Museum, bu da muzey adıdır, D artikli ilə. Məsələn, kino teatr adı, The Nizami Sinema, bu da D artikli ilə işlənir. Tarixi tikililərdə D artikli ilə işlənir. Məsələn, The Maiden Tower, D artikli ilə işlənir. Və s. Amma tarixi tikililərdən istisna olan sözlər var ki, bunlar artiklsiz işlənir. Yəni, bunlar sadəcə istisna sözlərdir. İki dənə sözdür, iki dənə tarixi tikilidir. Biri Buckingham Palace-dir, biri Westminster Abbey-dir. Bunlar heç zaman D artiklə işlənmir. Niyə? Çünki istisna sözlərdir. İndi isə həm artiklsiz işlənən ifadələr, həm də bəzi məqamlarda D ilə işlənən ifadələrə baxaq. Birinci, ölkə, dövlət, şəhər, rayon, kənd adlarının qarşısında artikl olmur. Amma ölkə adlarının, dövlət adlarının qarşısında mötərizədə yazdığım United, Republic, Emirate, Federation, State sözləri gələrsə, D mütləq olmalıdır. Məsələn, Azərbaycan sözündə artikl olmur, çünki ölkə adıdır. Amma D Azərbaycan Republic artikl olmalıdır. Niyə? Çünki Republic sözü gəlib. Və başqa nümunə, Great Britain artikl olmur, çünki ölkə adıdır, lakin The United Kingdom, United sözü olduğuna görə D artikli olmalıdır. Yəni, belə qaydanı ümumiləşdirsək, ölkə, şəhər, rayon, dövlət adlarının qarşısında artikl olmur, lakin onların qarşısında United, Republic, Emirate, Federation, State sözləri gələrsə, D artikli mütləq işlənməlidir. Bundan əlavə olaraq, bəzi istisna olan ölkə, dövlət, şəhər adları var ki, bunların qarşısında D artikli işlənməlidir. Yəni, bunların qarşısında nə United, Republic, bu kimi sözlər gəlməsə belə, artikli mütləq olacaq. Məsələn, The Ukraine, The Congo, The Netherlands, The Philippines. Yəni, bunlar istisna təşkil edən sözlərdir. İstisna olduğuna görə də artikl olur.
İkinci qayda adalar qrupu D ilə işlənir. Amma tək-tək yarımadalar isə artikılsız işlənir. Yəni, adalar cəmlənəndə bir sözdən, əgər ada sözü cəm, es şəkilsi qəbul edərsə, bilin ki, bu adalar qrupudur. Adalar qrupu olanda D ilə işlənəcək, cəm olanda. Amma tək-tək olanda, tək-tək olanda heç bir artikl olmur. Məsələn, the British Isles, yəni Britaniya adaları, bilirsiniz, yəni S var. Isles'in axırında S var. Deməli, bu adalar qrupundan söhbət gedir. Ona görə D artiklı işlətdik. Lakin, məsələn, Abşeron yarımadası, Abşeron peninsulada isə heç bir artikl olmayacaq. Çünki yarımadadır. Üçüncü, sıra dağlarında D artikli işlənir. Burada da həmçinin cəm şəkilçisi, S şəkilçisi qəbul edərsə artikli olacaq, D artikli olacaq. Aşağıdakı nümunəyə baxın. Alps S var. Qafqaz dağlarında da S olduğuna görə D artikli olacaq. Amma Everest tək dağdır. Ona görə heç bir artikl olmur. S şəkilçisi, cəmli şəkilçisi qəbul etməyib. Ona görə də heç bir artikl qarşısında işlənmir. Dördüncü qayda planet adları artiklsiz işlənir. Yəni Mars, Venera heç bir artikl olmur. Lakin planet sözünün qarşısında planet sözü gələrsə D artikli ilə işlənir. Məsələn, Mars, Venera bayaq dediyim kimi heç bir artikl işlənmir. Lakin bunların qarşısında planet, yəni planet Mars olarsa, göründüyü kimi D artikli mütləq işlənməlidir. Beşinci qayda. Dil adları artiklsiz işlənir. Yəni, məsələn, tutaq deyirsən, ingilis dili, Azərbaycan dili, heç bir artikl işlənməyəcək. Məsələn, English, ingilis dili, heç bir artikl olmur. Lakin, İngilis dilinin qarşısında language, dil sözü gələrsə, mütləq və mütləq D artikli ilə işlənməlidir. Nümunəyə diqqət edin. English, ingilis dilində olmadı, amma language sözü gəlibdi, the English language olacaq. Keçdi 6-cı qaydaya. Materik, qitə adları artiklsiz işlənir. Bu da eyni ilə. Dildə olduğu kimi artikl işlənir, amma materik sözü, qitə sözü, yəni mainland, continent sözləri gələrsə artikl ilə işlənəcək. Bu qayda eyni ilə dil adları ilə eynidir. Orada da həmçinin dil olanda, English olanda olmurdu, amma language sözü gələndə artikl olurdu. Bu da eyni ilə. Ümumiyyətlə, qitə adlarında, materik adlarında olmur, amma mainland, continent sözləri gələndə olur. Həmçinin planet adları ilə də qaydası ilə eyni qaydadır. Məsələn, Europe, Avropa heç bir artikl olmur, amma the Europe continent, the continent sözü olduğuna görə the artikl ilə işlənir. 7-ci qayda, kompasın cəhətləri artiklsiz işlənir. Yəni, north, south, east, west heç bir artikl olmur. Məsələn, from west to east. Qərbdən şərqə heç bir artikl olmur. Amma kompasın cəhətləri ölkə adlarının qarşısında işlənsə də belə artikl olmur. Yəni, North Azərbaycan deyəndə də heç bir artikl olmayacaq. Lakin bunlar, yəni kompasın cəhətləri hissə bildirəndə D artiklə işlənəcək. Yəni, bu o deməkdir ki, hər hansı bir ölkənin tutaq cənub hissəsi, şərq hissəsi və s. Onda D artiklindən işlənməlidir. Məsələn, the north of France, Fransanın şimal hissəsi. Burada of var, yəni biz Fransanın şimal hissəsi deyirik, onda artikl, yəni D artikli işlənir. Amma şimali Fransa deyiriksə, bayaq dediyi North Azerbaycan, yəni North France deyiriksə, heç bir artikl olmur. 8-ci qaydada millət adlarının sonu, əgər millət adları i, s, i-dən,
SH'dən CH hərif birləşmələri ilə bitərsə, D artikli ilə işlənir və həmişə cəmd olur. Həmçinin millət adlarını cəmləndirəndə S şəkilçisi əlavə etmirik, əgər bu hərif birləşmələri ilə bitərsə. Çünki elə D artiklini əlavə edəndə biz artıq onu cəmlənmiş, yəni cəmləndirmiş oluruq. Məsələn, England İngiltərədə ölkə adıdır. Bu ölkəni millətə demək istəyiriksə, yəni ingilis demək istəyiriksə, the English deyirik. Bu da olur ingilislər. Və yaxud başqa bir nümunə. The Chinese, çinlilər. Yəni, bir sözlə, biz millət adlarını cəmləndirmək istəyiriksə, millətlər, yəni hər hansı bir millətlər demək istəyiriksə, tuta ingilislər, çinlilər və s. Göründüyü kimi, the English oldu, the Chinese oldu. Amma fikir verin, yuxarıda dediyim hərif və hərif birləşmələri ilə bitsin. Amma fikir versəniz, burada bir nümunə yazmışam. Türk sözü yazmışam, türk. Burada isə K hərfindən bitib sözün axırı, ona görə S şəkilçisi qəbul edibdir. Yəni, the Turks, türklər deyilik. Həmçinin D artikli mütləq olmalıdır və S şəkilçisi də olmalıdır. Amma yuxarıda qeyd etdiyim 3 hərif birləşməsi olanda S cəm şəkilçisi heç bir zaman olmaz. Keçdik 9-cu qaydaya. Nəqliyyat vasitələrinin qarşısında by sözönüsü varsa, by ilə lalə kimi tərcümə olunarsa, onda heç bir artikl, yəni D artikli işlənmir. Nəqliyyat növü nədir? Məsələn, qatarla, dənizlə və s. Biz buna by car, məsələn, maşınla deyirik. By train, qatarla deyirik. Burada by the car, maşınla deyə bilməli səhvdir. Yəni, heç bir artikl olmayacaq. Amma by yanında tərəfindən kimi tərcümə olunarsa, onda mütləq the artikli olmalıdır. Məsələn, by the car deyiriksə, burada maşınla demirik, nəqliyyat növündən demirik, sadə maşının yanında deyirik. Ona görə the artikli işlənəcək. Tərəfindən mənasında, məsələn, by a little boy, balaca bir oğlan tərəfindən, burada da eyni ilə tərəfindən mənasını verir. Bir sözlə, by sözü ilə lalə kimi tərcümə olunarsa, heç bir artikl olmur, amma yanında tərəfindən kimi tərcümə olunarsa, onda the artikli mütləq olmalıdır. 10-cu qayda, play sözü. Play sözü bilirsiniz ki, həm çalmaq mənasını verir, həm də oynamaq mənasını verir. Play sözü çalmaq mənasında musiqi alətləri ilə işlənərsə the artikli işlənməlidir. Məsələn, play the piano, piyanonu çalmaq. Yəni, musiqi alətləri ilə işlənəndə the artikli işlənəcək. Amma play sözü oynamaq mənasında işlənərsə, oyun adları ilə işlənərsə heç bir artikli olmur. Məsələn, play tennis, play futbol. Tenis oynamaq, futbol oynamaq, heç bir artikl olmayacaq. Play the tennis olmaz, səhvdir.